Hər vaxtınız xeyir, dəyərli izləyicilər. 10 mart mitingi ilə bağlı danışmaq istəyirəm. Bu mitingin üzərindən artıq 3 gün keçib və dünən mən bir maraqlı rəqəmlə rastlaşdım. Müxtəlif resurslarda Azadlıq qəzetinin, Azadlıq radiosunun və eləcə də Meydan TV-nin, Kanal 13-ün saytlarında, YouTube hesablarında müxalifətin bu mitinginə neçə nəfər insanın baxdığını ölçdüm. Təxmini rəqəmlərə görə bu say 1 200 minə qədər çatdı. Maraqlı bir məqamdır. Təsəvvür eləyin ki, hadisənin üzərindən 2 gün keçib və bu müddətdə 1 200 minə qədər insan təkcə 4-5 resursda miting izləmişdi. Hələ siz bunun üzərinə gələ bilərsiniz, müxtəlif mənim nəzərdən keçirmədiyim saytları, eləcə də 100 minlik səhifələr var ki, onlar da mitingdən müxtəlif videolar və s. materiallar paylaşıb. Yəni, bunları üst-üstə toplayanda az qalı 2 milyona yaxın insan müxalifətin 10 mart mitinginə diqqət göstərib. Siz deyə bilərsiniz ki, burada qeyri-adi nə var ki, yəni mitingə gəlməyiblər, miting barəsində reportajlar izləyiblər, videolar izləyiblər. Xeyr, əzizlərim, bu heç də əhəmiyyətsiz, diqqətə alınmayan hadisə deyil. Söhbət milyondan artıq insanın 2 gün içərisində bu videoya, bu materiala, yəni müxalifətin keçirdiyi aksiyadan hazırlanmış reportaja diqqətindən gedir və mənə əminəm ki, bu həftə içərisində o rəqəm 2-3 dəfə artacaq. Bu o deməkdir ki, o işarədir ki, Azərbaycan xalqı, Azərbaycan ictimaiyyəti heç də deyildiyi kimi öz başının hayında deyil, heç də müxalifəti ignor eləməyib, heç də Azərbaycan hakimiyyətinin siyasəti ilə barışıb taliyinə boyun əyməyib. Sadəcə bir xof mühiti var və insanlarımız indi aktiv müşahidə mərhələsindədirlər. Mən uzun müddətli prosesləri izləyirəm, bəzi mitinglərin təşkil olunmasında olmuşam və bəzilərindən reportajlar yazmışam və bu uzun illərdə elə bir miting kütləvi aksiya olmayıb ki, mən orada bu və ya başqa formada iştirak eləməyim. Və ilk dəfədir ki, belə bir ictimai diqqətlə biz rastlaşırıq. İlk dəfədir ki, Azərbaycan xalqı milyondan çox çərçivədə siyasi proseslərə bu formada diqqət ayırır. Və bu diqqət növbəti etapı yetişdirəcək, bura heç kimin şübhəsi olmasın. Bütün bizim ətrafımızda baş verən siyasi, qeyri-siyasi hadisələrin təməli ilk olaraq müşahidələrdən başlayır, düşüncələrdən başlayır. Və Azərbaycan xalqı indi çox mühüm o məqama gəlib yetişib. Kütləvi şəkildə siyasətə maraq göstərir. Biz orta məktəb dərsliklərindən də bilirdik ki, inqilabın müqəddəm şərtlərindən biri geniş xalq kütlələrinin siyasətə qarışmasıdır. İndi mən demirəm, Azərbaycanda inqilab olacaq, inqilab yetişəcək. Amma insanların siyasi proseslərə bu formada qatılması həm də həm müxalifət üçün, həm iqtidar üçün ciddi bir siqnaldır. İqtidar buradan ağlı varsa özü nəticə çıxartmalıdır ki, 1 milyon insanın müxalifətin hətta özünün yaxşı qiymətləndirmədiyi aksiyaya bu şəkildə diqqət ayırırsa, dəstək verirsə, maraq göstərirsə, deməli, ölkədə çox ciddi ictimai narahatlıq var. Bu hakimiyyətin dəyişməsi üçün ən azı insanlar aktiv müşahidəçi mövqe seçib və an məsələsidir ki, bu qədər insanın bir gün real həyatda sözünü desin. Və müxalifət də buradan öz dərsinin, nəticəsinin ibrətini almalıdır ki, deməli, yürüdülən siyasət doğrudur. Azərbaycan xalqı aparılan siyasəti, müxalifətin apardığı siyasəti, rejimə qarşı tutumun bəyənir. Sadəcə bir məsələ qalıb ki, o xalqı növbəti etapda öz sıralarına cəlb eləmək. Yəni, Azərbaycan xalqı bugün çox ciddi, kütləvi şəkildə müxalifətin bu fəaliyyətini izləyir və təqdir edir. Mənim yadımdadır ki, əziz dostlar, uzun müddət Azərbaycan hakimiyyəti böyük məbləğdə pullar xərcləyib, Azərbaycan xalqın siyasətdən kənarda, yəni siyasiləşdirilməsi üçün xeyli əziyyətlər çəkdi. Çoxlarınızın yadına gələcək, 2006, 2007, 2008-ci illər, o boz illərdə hökumət bulvarda o populyar müğənnilərin hesabına pulsuz konsertlər belə verirdi ki, insanlar siyasətdən uzaqlaşsın. Saytlar, qəzetlər sarı mediyaya dönmüşdü. Yəni, ancaq hansısa müğənni gündəm olurdu. Onun qardrobu, aldığı maşın, saxladığı it. Və biz onda bir jurnalist olaraq kədərlə bu mənzərəni izləyirdik ki, ciddi siyasi proseslərin
oxu sayı olur tutaq ki 50-60, amma hansısa bir müğənninin əbləh düşük bir açıqlamasına minlər, 2000-lər diqqət ayırırdı. Bu gedişatı, bu prosesi Azərbaycan müxalifəti, Azərbaycanın düşünən insanları çox şükür ki, nəhayət hakimiyyətin ziyanını yekunlaşdıra bildi. Artıq o məqamdır ki, müğənni, hər hansı bir populyar müğənni çıxıb Bakının mərkəzində donbalaqa dağışsa, müxalifətin keçirdiyi ən zəif mitingdən çox diqqət toplaya bilmir. Hələ mən hökumət rəsmilərinin, siyasətçilərinin hər hansı açıqlamasını demirəm. Onların ümumiyyətlə ictimai rəydə rezonans yaradan hər hansı bir addımları filanları olmur. Xalq ümumiyyətlə onları ignora qoyub. Deməli, çox yaxşı bir mərhələ yetişib və buna görə mən hamıya səslənirəm ki, ictimai siyasi mövzularda müzakirələrdən qaçılmasın. Hətta mən bir müxalifətçi kimi razıyam ki, eybi yox, müxalifəti tənqid edin, amma nəsə siyasi bir debatlar geçsin. Diskusiyalar geçsin, bu videolar paylaşılsın, müzakirələr olunsun və əminəm ki, bu müzakirələrin nəticəsi bizə o arzuladığımız sabaha çatmaq üçün yaxşı bir zəmin hazırlayacaq, yaxşı bir material hazırlayacaq, insanların düşüncələri cilalaşacaq, düşüncələr yalnız o vaxt cilalanır, yalnız o vaxt korrekt hala düşür ki, çəkişilsin, müzakirə olunsun və belə müzakirələr insanları günü sabah birisi gün artıq real addımlar atmağa, siyasi partiyalara qoşulmağa, ölkənin siyasi həyatında daha aktiv iştirak etməyə tətikləyəcək. Minnətdaram, çox sağ olun, mənim sözüm bu qədər.